Ev turu geldi. Herkese selam. Bugün sizinle ev turu edəcək. Başlayaq. Birinci belə otomatik kilit koymuşam qapını açmağa. Ama belə buram da açılır. Burada iki dənə belə divan koymuşam. Stol koymuşam. Burada belə aksesuar kimi çiçək, zat koymuşam. Xalça da koymuşam. Burada hələ fikirləşməmişəm. İstəsəz yoruma yazın. Mən hələ fikirləşməmişəm. Burada belə bir şey etmişəm. Belədir. Burada əslində hovuz yox idi burada. Mən özüm düzəltdim hovuzu. Siz istəsəz yorumlarda yazsaz, mən də göstərərəm necə etdim. Belə iki dənə burada divan qoymuşam. Sonra sıfırıncı qatda da mətbəx var. Onu da bəlkə göstərdim. Hı. Çatdıq. Burada belə üç dənə stol qoymuşam. Bu mənim otağımdır. Belə. Burada tablet qoymuşam. Bunu çevirməyi unutmuşum. Ay, gəl. Ah. Hə, belə burada da telefonum var. Burada hamam var. Buralarda nə düşünməmişəm nə idi. Yorumlarda yazarsınız. Sağ olun. Bu arada özümü göstərim. Mən özümü belə eləmişəm. Bunları bacım eləyib üçünü. Salam, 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 salam. Sağ olun.